Sustu səslər, qaranlıq içində itdim. Əllər uzanmadı, gözlərdə yox idim. Zamanla silindim, bir loxma kimi uduldum. Kimliyim yoxdu, unudulmuş qurban oldum. Divarlar danışır, səssizliyin dili var. Adımı çağıran yox, qəlbimdə buz dağlar. Küçələr belə yatlaşdı gözümə baxanda. Bu şəhərdə yoxam, itdim baxanda. Bir uşaq gülüşüydüm, yalanlarla sustu. Sevgi istəyirdim, nifrət üstümə qustu. Həyat mənə baxmadı, arxasına döndü, unudulmuş taleyə sükut yazı döndü. Atılmış bir oyuncaq kimiydim çöldə. Tək tənha göz yaşı tökdüm gizli göldə. Hamı sevdiklərini yaşadır, mən isə yox. Çünki məni bir heç idim, yoxa çıxan tox. Qan içində yazdım ilk şeirimi divara. Gözlərim tək dostum oldu bu karavana. Göz yaşım sətir kimi axdı o misralara. Qurban olsam da iz qaldı qaranlığa. Əllərim titriyir, səsim çıxmır artıq. Yoruldum bu səssiz döyüşdən, qəribə taledən. Nə bir dua, nə bir mərhəmət varmı? Yoxsa bu cəhənnəmin içində yanan tək mənmi? Əl atmadılar, baxmadılar, dinmədilər. Mənim çırpınışlarım divarlarda itdi. Bir ana belə duymadı harayımı. Unudulmuş bir körpəydim bu hayqırtıda. Çatlanmış dodaqlarımda ümidin son tonu. Tənhalıq qanad açır bu həyatın sonu. Mənə bir qapı yoxdur, nə də açar. Çünki mən qurbanam, unudulmuş izlər var. Sistem səssizcə udur məni hər gecə. Günahkar axtarırlar, baxırlar güzgüyə. Mənə zəif deyirlər, əl çək deyirlər. Amma mən həqiqəti yazıram deyirlər. Sus, bu dünya biri yeyir, biri ağlayır. Qurbanlar itir, amma cani sağ qalır. Hər cinayət bir daha bastırılır içə. Unudulmuş ruhlarla doludur bu küçə. Bir zamanlar mən də insan sayılırdım. Qapı döydüm, amma eşidilmirdim. Əl uzatsaydılar fərqli olardı bəlkə də, amma indi gecdi, qurbanı itirdilər. Ayaq izləri yoxdur artıq bu torpaqda. Çünki mən yoxam, adım da silinib tarixdə. Unudulmuşam, bunu qəbul etdim. Amma içimdə bir alov heç sönməyib getdim. Bir gün çıxacam bu səssiz kabusdan. Sözlərim səslənəcək qaranlıq radiosundan. Kiminsə ürəyinə toxunar bu iz. Qurbanlar da danışar, eşidərsə bizi.